Münhen Təhlükəsizlik Konfransında Prezident İlham Əliyev beynəlxalq auditoriya qarşısında Ermənistanın baş nazirinə tarix və beynəlxalq siyasət dərsi keçməklə torpaqlarımızın işğal altında qalması ilə bağlı barışmaz mövqeyini, dövlətimizin ərazi bütövlüyünün bərpa edilməsinin fundamental haqqımız olduğunu, milli dövlətçiliyimizin gücünü, qüdrətini və yenilməzliyini növbəti dəfə nümayiş etdirdi. Bu sözləri Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev Xəzər dənizində Azərbaycan Respublikasının dövlət sərhədinin mühafizəsi üzrə xidməti döyüş fəaliyyətinə başlanılmasının 27-ci il dönümü münasibətilə keçirilən tədbirdə bildirib. Elçin Quliyev həmçinin qeyd edib ki, bu tarixi hadisə Azərbaycan sərhədçisinin qələbə əzmini, qəhrəmanlıq ruhunu yüksəklərə qaldırır. Daha sonra tədbirdə xidməti döyüş fəaliyyətində yüksək nəticələr əldə etmiş bir qrup hərbi qulluqçu təltifləndirilib.